Rusiyanın Sankt-Peterburq şəhərində baş verən yol qəzası ölkəni ayağa qaldırıb. Unikal xəbər verir ki, zəncirvari qəzada avtomobillərin birinin baqaj hissəsi açılıb. Polislər avtomobili ilkin baxış keçirən zaman meyitlə qarşılaşıblar. Başı kəsilmiş meyidin tapıldığı avtomobildə olan 3 nəfər meşəlik əraziyə qaçıb. Hadisə yerinə çoxlu sayda polis cəlb olunub. Meşəlik əraziyə qaçan 3 nəfər qısa müddətdə yaxalanıb. Tutulanların 23 yaşında olduğu bildirilib. Məlum olub ki, 3 nəfər bir il bundan əvvəl qətl hadisəsi törədiblər. Onlar cinayətin üstünü örtmək üçün cəsədi özləri ilə daşıyıblar. Gənclərdən birinin etirafı isə qan dondurub. O meyidin ətindən yediyini, amma heç də ləzzətli olmadığını dilə gətirib. Öldürdüyüm adamın dilini bişirməyə qərar verdim, amma bişirdiyim ətin dadını bəyənmədim. Bir gün sonra heç bir şey olmamış kimi həyatıma davam etdim. Peşman deyiləm. Bununla yanaşı, gənclər cəsədi basdırmaq qərarına gəldikləri üçün meşəlik əraziyə yollandıqlarını açıqlayıblar. Polislərin araşdırması zamanı məlum olub ki, cəsəd 50 yaşlı Ermənistan vətəndaşına məxsusdur. Faktla bağlı cinayət işi açılıb. Araşdırmalar aparılır.